Abşeron rayonunda yerleşen məktəblərdən birində qəribə hadisə yaşanıb. Daha doğrusu yaşandığı iddia edilir. Deyilir ki, müəllim iki şagirdə iynə vurub, həblər içirib, gözlərinə damcı dərmanlar töküb. Məsələnin üstü açılmasın, uşaqlar valideynlərinə məlumat verməsinlər deyə onlara hədə qorxu da gəlinib. Valideynlərin sözlərinə görə bir yox, bir neçə müəllim, hətta direktor da prosesin içində olub. Əməkdaşlarımız araşdırma aparmağa çalışıb və iddiaçılarla həmsöhbət olublar. Deyirsən ki, müəllimə iynə vururdu. Hara vururdu? Əlinin hansı hissəsini vurur? Deyə vurama da vurub. Kim vurub bu iynələri? Bu iynələri Zəhrə müəllimə. Amma Salim müəllimə də yanındaydı, baxırdı. Niyə vururdu bəs müəllimə? Bilmirik. Nə deyirdi? Bizə deyirdi ki, biz soruşurduq, bizə heç nə demirdi. Bəs yaxşı, sən anana nə əcəb demirdin evdə? Çünki bizim başımıza bıçaq belə dirəmişdi ki, sizi öldürərəm anağıza desəniz. Bizim ayağımıza kitabın ayaqqabısını çıxartdı, vurdu. İndi baxa bilərəm mən ona, o hissəni göstərə bilərsən. Deyib, buradadır. Onu müəllimə vurub. Hə. Bəs dərman verib sizə o müəllimə? Hə, deyə, belə qara rəngdə nəsə belə yumuşaq nə isəydi, onu bizə vermişdi, su da verdi, dedi, sonra suyunu udun, sonra arxasından su içsin. Əlimizə belə bağladı ki, biz tərpəni bilməyək, həmin o sinif rəhbərdir, Salim əmdə bizi belə tuturdu ki, bax, belə tutdu ki, biz də tərpəni bilməyək də, innəmi rahatı Zəhrə müəllim vursun. Bizim gözümüzə damızı töçdü, bu gözümüzə də 5 damızı, biz gözümüzə də 5 damızı töçdü. Onu biz oxumayaq deyə üstünü salafətlə bağlamışsa ki, salafət qaynanda oxuya bilməyək. Ondan sonra bunu belə töçdü, ondan sonra bizim gözümüz tor gördü, yəni bulanıq gördü. Uşaqların valideynlərindən biri deyir, dərs keyfiyyəti aşağı olduğuna görə ingilis dili müəllimindən direktora şikayət edib. Direktor da deyib ki, istəmirsənsə övladını götür apar. Anası ona səni başqa məktəbə aparacam deyəndən sonra uşaq başına gələnləri danışıb. Dedi, ana, bizi bax bunları eləyib, mən əmin olmaq üçün, orada valideyn kimdir sinif yoldaşlarıdır da, təbii qrupa səs atdım, valideyn qruplarımız var. Bu xanımın qızından soruşdum ki, ən az uşaq biri deyər də bu, gördüm ki, bir az sakit deyandı, bir də soruşam, sənə qurban olum, xala qurban, bunu eləyiblərim, dedi, hə, uşaqları gətirdik yan-yana qoyanda, o dedi ki, bunu eləyirdi, sonra dedi ki, nə də bunlar eləyir? Bilmirəm, bəlkə uşağıma nəsə xəstəlik yerədiblər. Mən demirəm ki, nədir, bilmirəm. Bəlkə heç elə bir qan çəkiblər. Onu bilmək istəyirik. Müəllimlər bizə deyir, siz senari yazırsınız. Yəni, bir valideyn onu oturub ağına gətirə bilərmi? Mən həyatımda qara bir şey görməmişəm, heç eşitməmişəm. Uşağım onu deyəndə, mən həyatımın şokunu yaşadım. Qara bir şey nədir? Mənim uşağım hər gün məktəbə halsız gəlir. Mən də deyirəm, tənbəllik tutub. Məktəbə gedirik, 2 gün gecişirdik. Yolda əlindən tutub aparamırdım məktəbə. Ay qızım, tez ol, qızım görürəm ki, biraz yavaş gedir. Qorxusuna necə qorxudublarsa, o bizə heç nə demir. Stansiya Sumqayıt yeni yaşayış kompleksində yerləşən Hal kənd tam orta məktəbinin ərazisindəyik və deyilənə görə hadisələr məhz bu məktəbdə baş verib. Məsələ ilə bağlı Qubadlı rayon Mirağa Əliyev adına Hal kənd tam orta məktəbindən də məlumat almaq istədik. Salamlar, vaxtınız xeyir olsun. İcaz olmaz. Üzr istəyirəm, siz necə, kim olaraq fəaliyyət göstərirsiniz? Mən mühafizəçiyəm. Hadisə hamısı şahiyyədir, tərxibatdır. Valideynlər hamı danışırdı bir-bir. Narahatlıq var. Narahatlıq var, çox var. Əlbəttə ki, narahatam. Hər bir valideyn öz uşağı üçün narahatdır. Ona görə gələn, böyün onun uşağının başına gələn, səhər də mənim uşağımın başına gələ bilər. Hanım, səhərdə bizim nümayəndəmiz var, nazirlikdən, təhsil nazirliyi. Müddətdə iddiaçılar da məktəbə üst tutdu. Yolsuz da deyənlər. Söhbətə valideyn bir övladını çağırmaq. Niyə kəsirsən? Mən dəvət eləmişəm. Qardaş, olmaz. Niyə kəsirsən? İcazə yoxdur. Sərdən baş verir ki. İcazə açılmasın. Durub yana. Bir dəqiqə də. Cəb yana qardaş, kəsin səni çəkirsən. Bir dəqiqə də. Müdürün çağır bura. Elm və Təhsil Nazirliyindən verilən cavabda isə deyildi ki, təhsil ocağında nazirlik hər hansı araşdırma aparmayıb. Məktəb Şərqi Zəngəzur Regional Təhsil İdarəsinin tabiliyində olduğu üçün onlarla əlaqə saxlamalıyıq. Müraciət etdik. Regional Təhsil İdarəsindən bildirildi ki, ilkin araşdırmalar aparılıb və sözgedən məlumatın yalan olduğu güman edilir. Elə məktəb direktorunun müəllimlərə ünvanladığı səs yazısında da bu fikir qabardılır. Sinif rəhbərləri valideynlərinizlə danışın və məlumatlandırın ki, bu məktəbə qarşı yaradılmış bir təxribatdır. Analiz götürülsün, analizdən sonra hər şey bizə bəlli olacaq. Yəni, analizin nəticələri çıxandan sonra artıq o yol mənə göstəriləcək və mən birbaşa məhkəməyə müraciət eləyəcəm. Hər halda, araşdırma davam etdirilir.
Səbinə Qurban, Vasif Miradəmoğlu, ARB Xəbər.